səsi bitdi və sırada hava haqqında məlumat izləməyin vaxtıdır. Odur ki, aban ayının birini olan güneyli-quzeyli Azərbaycan ərazisinin hava məlumatı ilə tanış olaq. Abanın birində vətənimizin müxtəlif ərazilərində əsasən bulutlu hava şəraiti hökm sürəcək. Quzey küləyi əsəcək, indi isə keçid alaq ayrı-ayrı bölgələrimizin hərarət dərəcələrinə. Başlayaq Zəngan və Həmədan bölgəsindən. Burada isti hava kütlələri üstünü təşkil edəcək, sabah hərarət müsbət 27 dərəcə arasında dəyişəcək. Urmu bölgəsinə baxaq, Urmuda havanın hərarəti artacaq, müsbət 18-7 dərəcə. Tarixi paytaxtımız olan Təbriz bölgəsi. Bu ərazidə havanın hərarəti bir qədər artacaq, müsbət 28 dərəcə. Ərdəbil vilayətinə baxaq, Ərdəbildə temperatur müsbət 19-8 dərəcə təşkil edəcək. İndi isə Quzey Azərbaycan bölgələrinə nəzər getirək. Naxçıvanda müsbət 21-8, Dağlıq Qarabağ bölgəsində isə müsbət 14-5 dərəcə hərarət olacaq. Mərkəzi rayonlarda müsbət 23-12 dərəcə hərarət gözlənilir. Güney ərazisində müsbət 20-12, Quzey ərazisində isə müsbət 16-7 dərəcə istilik olacaq. Paytaxt Bakı və Abşeron yarımadasında bulutlu hava şəraiti hökm sürəcək, quzey küləyi əsəcək, atmosfer təzyiqi 757 mm civə sütunu təşkil edəcək. Rütubətlilik 57% olacaq, havanın hərarəti müsbət 21-14 dərəcə arasında dəyişəcək. Kanalı dəyişməyin. Sağ olun.